Əllamə Təbətəbainin baxışında ən incə nöqtələrdən biri. İnsan qəlbini zorla dəyişə bilməsə də, qəlbin istiqamətini dəyişə bilər. Çünki qəlb hara baxırsa, insan ora gedir. Quran buyurur, onların qəlbləri vardır, lakin onunla anlamazlar. Bu ayə göstərir ki, qəlbin əsas funksiyası anlamaq və yönəlməkdir. Ayətullah Behçət ağa buyururdu ki, qəlbin qırılması bəzən ilahi diqqətin başlanğıcıdır. Əgər insan onu doğru oxuya bilsə. Ayətullah Behçət ağa deyirdi ki, qəlbi bərpa edən şey çox əməl deyil, davamlı az əməl və səmimi yönəlişdir. Özünə qapanaraq qaranlıqda qalmaq düşüncəsi barədə Şəhid Mürtəza Mütəhhiri xəbərdarlıq edirdi ki, bəzi insanlar xəlvəti irfan sanır. Halbuki bu psixoloji qaçışdır. Əllamə Təbətəbai ustadı Seydəli Qazidən nəql edir ki, insan təklikdə Allaha yaxınlaşırsa bu xəlvətdir. Öz fikirlərində boğulursa bu zərərli tənhalıqdır. Uzunmüddətli təklik ona görə təhlükəlidir ki, nəfs boş məkanda daha çox danışmağa başlayır. Onu susturmaq isə o qədər də asan olmur. Ona görə də yalnız qaldığın zaman nəfs çağırışlara başladıqda etməli olduğun şey sadəcə nəfsin göstərməyə çalışdığı şeyləri Allahın huzuruna gətirməkdir. Qəlblər zahiri səbəblərlə yox, batini uyğunluqla yaxınlaşır. Allah insanları imtahan üçün birləşdirir, bəli, amma uyğunluğu qorumaq insanın daxili işidir. Möminin izzəti Allahın əmanətidir. Onu zəlil etmək caiz deyil. Əllamə Təbətəbai Qurandakı gözəlliklə ayrılmaq prinsipini şərh edərkən bildirir ki, bəzən ayrılıq iki tərəfin mənəvi sağlamlığı üçün daha xeyirlidir. Çoxları arifləri yalnız dua edən və təkliyə çəkilmiş insanlar kimi təsəvvür edir. Halbuki onların həyatında gizli prinsiplər var. Ariflərin ən böyük yarası başqalarının anlamamasıdır. Əllamə Təbətəbai bir yerdə incə işarə edir ki, həqiqi arif tərifdən də əziyyət çəkir, tənhalıqdan da, insanların səthi baxışından da. Ayətullah Behçət ağaya görə arifin ən böyük ağrısı qəlbin qəflətə qayıtma ehtimalıdır. Yəni onlar günahdan çox qəflətdən qorxurlar. Şəhid Mürtəza Mütəhhiri yazırdı ki, həqiqət əhli çox vaxt öz dövründə tənha qalır. Çünki onların dili zamanından qabaq danışır. Onlar zahirdə sakit, daxilində isə yanğı içində olur.